Mən Xarazm vilayətindən, Ürgen şəhərindən mən. Şurada Global Trend üniversitesi açılgan ekan. Şuna geldim. Bunu birinci özümle epkemle geleğine geldi. Şu azab olup şöyle mahsulatlarından alıp gitti. Epkem may ayında insult bulgan edi. Lekin başka dar darmalar ben dağılanıp yürüyedi. Lekin hazır alıp gitkenle 3-4 gün buldu. Faydası yakışı bol yatır. Poşkesinde daşı var edi. Daşlarım çiyatır. Turkunda. Hmm. Koyli. Yaxşı erib çıxır şu, faydası yaxşı. Şunu eşitib mənə gəlib şu kompaniyaya azab oldum. Hə, məhsullarını. Məhsullarını alıb get yatırım mənə və. Turkundə insultdan ucu nəticə oldu. Nəticə var. Hə. Komşu oldu. Xoyli. Rahmat.